Bismillahirrahmanirrahim. Elhamdülillahi və səllatu və səlamu alə mələ-nəbiyyi və ba'da ma ba'd. Salamu aləykum və rahmetullah və bərəkətuh. Çox sual verirlər ki, mən namaz qılmıram, ona görə oruç tutmuram. Və ya namaz qılmayan oruç tutsa necə? Bilsiniz İslamın peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, İslamın rükünü 5-dir. Şahadət, yəni şahadəti gətirmək, tələffüz etmək. Lə iləhə illallah, Muhammadur rasulullah. Sonra namaz qılmaq, sonra oruç tutmaq, zəkat vermək və həcc eləmək. Təbii ki, bu zəkatla, həcc bu imkanı olanlara aiddir. Həm maddi cəhtdən, xüsusən də həccdə fiziki cəhtdən də həmin cinin üstəlik. Amma məsələn, namazdı, orucdu. Oruc da həminsin xəstə olan, xronik xəstələr keçirən olaraq vacib olmur. Günə bir nəfər yedirlər, yedirirlər. Amma or namaz isə namaza heç bir əvəz edən yoxdur. Heç kəs də sənin yerinə namaz qıla bilməz. Hə, o ki qaldı suala, namaz qılmır, oruç tutur, faydası var. Əslində namaz qılmamaq böyük problemdir. Namaz qılmamaq ən böyük günahlardan da, hətta zina, riba, oğurluq, hətta insan öldürmək namaz qılmamağın yanında daha aşağıdır günahda, əgər namazla qılmamaqla müqayisə eləsək. Yəni təəssüf edirəm, bəzi insanlar elə başa düşüb ki, Deyir mən namaz qılmasam da qəlbim təmizdir də. Hə. Yox, və ya mən namaz qılmasam da günah eləmirəm. Daha başa düşmür ki, ən böyük hələ günah elə namaz qılmamaqdır. Ən böyük günah namaz qılmamaqdır. Hə. Təbii ki, biz demirik, kim ki namaz qılmır, onun namazı batıldır. Baxmayaraq belə rəylər diyenlər var hətta. Belə rəylər diyenlər var. Amma elhamdullah, yəni ibadətin qolları var. İndi namaz da ə e, oruçluq da e, ibadətin bir qoludur. Xüsusən rükünlərindən. Sən eləginə elhamdullah oruç tutursa bu onu göstərir ki, elhamdullah qəlbində iman var. Zəyif olsa da qəlbində iman var, dinindən naqis olsa da var dini. Tam dinindən məhrumu eləmir bücün. Amma namaza başlamaq lazımdır. Əgər sən oruç tutursansə namaz da qılmalısan. Allah müvəffəq eləsin hamımızı. Assalamu aleykum və rahmetullah və bərəkətu.